Hamıya salam, mən Güləm Yıxıra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün çoxlarının problemini, çox yox, 5 dəqiqənin içində həll eləyən bir üsulu sizlərlə paylaşacağım. Deməli, saat gecə 1-dir, 2-dir, dişiniz ağrımağa başlayır və ağrıdan da ki, divarlara dırmaşmağa başlayırsınız və tez qaçırsınız ki, dərmanlardan arasında ağrı kəsici bir dərman axtarmağa. Xoşbəxtlikdən görürsünüz ki, dərman yoxdur, qurtarıbdır. İndi nə eləyək? Əgər belə bir vaxtda dişiniz ağrıyırsa, yata bilmirsinizsə, dərman da yoxdur, gecə də aptek də bağlı olduğundan heç bir yana gedə bilməyəsiniz, məcbursunuz ki, ağrıya-ağrıya bir təhər yatasınız, heç yatmaq da olmur. Və bugün sizlərlə bir həkim məsləhətini paylaşacağam. Tanış bir həkim var, ondan öyrənmişəm, sağ olsun. Əgər dişiniz ağrıyırsa, dərmanın yerinə ev şəraitində necə diş ağrısını 5 dəqiqənin ərzində kəsə bilərik? Bunun üçün bizə heç nə, adicə su, duz, soda, çay sodası, sonra uqsuz, uqsuz yoxdursa sirkədən də istifadə edə bilərsiniz və pambıq lazım olacaq. İndi keçək vasitəni hazırlamağa. Burada gördüyünüz adicə sudur, ilıq su, qaynamış su. 3 xörək qaşığı ilə bir su götürürsünüz və 1 çay qaşığı duz. Sonra və 1 çay qaşığı uqsuz və yaxud da sirkə. Və əlbəttə ki, 1 çay qaşığı çay sodası. Yaxşı-yaxşı qarışdırırıq. İnandırım ki, mən bu üsuldan həmişə istifadə edirəm. Mənim də dişlərim tez-tez ağrıya nə olur, bilmirəm nəyə görə. Başımın ağrısı çox vaxtı dişimə vurur. Və inandırım ki, mən uje dərman almıram. Bu üsuldan istifadə edirəm. Demək olar ki, ağrı kəsici dərmandan da tez elə bil ki, təsir eləyir və ağrını kəsir. Yaxşı-yaxşı həll elədikdən sonra heç nə, balaca bir pambıq götürürsünüz, yəni dişinizə uyğun bir pambıq, bu qədər bəs eləyər məncə. Batırırsınız suya, bu düzətdiyimiz vasitəyə, çox yox, bir az sıxın ki, yəni su axmasın da, düzdür, dadı elə də çox xoşa gələn deyil, amma dözmək lazımdır, diş ağrısını dözməkdənsə bunun dadına dözməyə məsləhət görərdim. Bir azca sıxırsınız, bu pambığı dişinizin ağrıyan hissəsinə yerləşdirirsiniz. Adətən buna oxşar üsuldan, duxdan və yaxud da atqolandan da istifadə edirlər, amma ondan da çox-çox yaxşı bu üsul kömək eləyir. Pambığı dişinizin ağrıyan hissəsinə yerləşdirirsiniz və bir az gözləyirsiniz. 5 dəqiqədən sonra dişinizin ağrısı keçəcəkdir. Məncə yoxlayın. Sınanmış üsuldur, dəfələrlə sınanmışam və sizə də məsləhət görürəm. Videomu izlədiyiniz üçün təşəkkür, əgər bəyəndinizsə, bəyən düyməsini basmağı unutmayın və əlbəttə ki, kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Yeni videolarımda görüşənə dək.